Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov aprelin 24-ü və 25-də BMT Təhlükəsizlik Şurasının iclasında iştirak edəcəyi New York'a səfər edib. Oxu24.com'un TAS agentliyinə istinadən verdiyi məlumata görə, tədbirlər bu ay Rusiyanın Təhlükəsizlik Şurasında sədrliyi çərçivəsində keçiriləcək. Lavrovun bazar ertəsi BMT'nin baş katibi Antoni Guterres ilə görüşü gözlənilir. Bundan əvvəl Rusiya Federasiyasının BMT'deki daimi nümayəndəsi Vasili Nebenziya bildirmişdi ki, Rusiyanın müzakirə üçün çoxlu mövzuları var.